Salam əziz tamaşakoon. Şımani dıxıdu salamı salamlamış kardam. Son dönemin əmə dıqılı ideoloji termini rastlaşmış bedəmun cəmiyyətə də. Feminizm. Çiçem feminizm. Bəzi kasınım sıxanı zindan, amma kimi məna dərəstənin. Ya bə bunu verən marağınni. Feminizm jenun, merdun, kəbun hüququn bərabər be ideologiyanı təbliğat kardey kimi əsas payə, əsas özəy kimi ibarəti. Əmi qeyd bıxamon ki, əmə Avropa ku uma bəzi dəyərun peğəti tərəfdorimun. Əmə votdanimun, əmə qərbi ku, Amerika ku kom dəyərumu da əmə ikarəti rədd bıxamon. Ne? Əyo təbii ki, soxaşeyinlə həsin. Təhsili bağlı, elmi bağlı, texnologiya bağlı. Əmə əvuni peğəti bəznimun. Amma kimi ki əmin bıbanən ki, Avropa ışdan çəmə ki və dəyərunuş peğətə. Çimə tarixədə handayonə. Miyona əsrun tarixisi, səlibçi yürüşün. Bəvədə əvun bə Asiya omiyədə, bə Yerusəlim omiyədə müsəlman dünyukuşun əvun bə həmun mədəniyyəti, peşə işte olatı dəyişkay mədəniyyəti, hardiyada bəzi məsəl üçün vilkay, keçək, juğu şeyin istifadə kardı ki, müsəlman kuşun piyata. Əslində əvun müsəlman üçün elə dəyərin uşun ümidəşinə. Əsə əvun işte məhvə, pevoluba ailə modelun bəmə inteqrasiyaşun kardepidə. Amma diqqətin babamın. Ələl xüsusən kəmə gəncun bəpi diqqətin bu. Bəşi quruş visur sisol çimbana əvun işte təbliğatı və doruza müddət əbənsə əsə işte təbliğatı iman qidalada, şəşman qidalada, isoridalada bardı zindan. Çünki kəmə dasada telefon ise, sosial şəbəkə olsun, sosial platform olsun. Əvun bəmə çiç aşılamışıq kardeşim pidə, çiç bəkəmə dəyərin inteqrasiyasının kardə pidə, əvun bəkəmə qaydala telefonun vasitə dəşlə. Feminizmən çə zərərinə ideologiyada, belə ideologiya. Kəmə müsəlman dünyada, əmə Qafqazı xalqımın, kəmə Qafqaz mədəniyyətədə, kəmə Azərbaycani mədəniyyətədə, kəmə Toluşa mədəniyyətədə ailə dəyərun həstin. Ə dəyərun ki, əyo merd işdə varaşsına, jen işdə varaşsına. Əmba jeni heç də hörmət çətinni. Bəzən əmə votiyada ki, jen işdə varabızno, merd işdə varabızno. Əmba jeni hörmət çətinni. Kəmə ved dəyərun əslində kəmə cəmaat 90% başda müsəlman votda, düzdür, co dinin arxası, amma 90% başda müsəlman votda, kəmə dinçiz votda. Cənnət anaların ayaqları altındadır. Cənnət ki, nənun lıngı jiyədək. İslami və nənə və jeni dua qilə dəyəri. Bəki quruş və Peyğəmbəri bunu ikaz omedə ki, ma yod qilə hədis egini və sual kardan ki, az ən və kimi dünyada baxı bəfimi, əfsekara işdə nənəni, ikara işdə dədəni votda. Yəni, çoxla suala da işdə nənəni, işdə nənəni, işdə nənəni, çominci suala da votda işdə dədəni. Amma nüşundur da ki, kəmə milli dəyərunda, kəmə dini dəyərunda ki, jeni haqq, ki, merdi haqqı isə sekara vey, kimi ım məna beşdə. Jeni rol, kaynadı merdi rol saf eqiniyyədə o ailə dəyərunla pevolu bedən, gələcəyə də vardı da feminizm ideologiya var da bekar da LGBT, LGBT-ən çox problemi bunu yox, amma çox inşallah video baxaşamon, hozu baxamon. Bəşə quruş, amma işte ailə dəyərun mühafizə baxamon, jeni işte varaşısı, merdi işte varaşısı, əslində jenonla kokardan əvun işte hüququnuşsu, kəmə dövlətə də jenon da merdi hüququn i, amma vəzifəşun coy. Amma ım və vurun səhv yağandamın. Həsə kəmə vətəndaş hüquq, Məsəl üçün, seçkidə ama hamma састой zindamon. Jenan, merdan. Ancaq qlesi çama vazifon, məsəl üçün, jen bu mekada qab başışdı, merd başı coşey bakan. Qədimə dövrü də cavaba, jeni pataşı, merdşə o oğlamışış karda bardaşı. Əçi quruş, amma işte ailə dəyərin, klassik ailə dəyərin mühafizə bu kamun və Avropada olan hər şeyi bəhbəhi pəmə qətamun. Təşəkkür edirəm. Mənim narahatçılığım ondan dolayıdır ki, bir mənəvi məsələlər üzrə ekspert kimi 20 ildən sonra, 25 ildən sonra bizim gənclərimiz başqa bir ruhda böyüsün. Bizə Avropadan gələn bütün dəyərlərə dəyər adı qoyub onları filtrasiya etmədən, süzgəcdən keçirtmədən cəmiyyətimizə qəbul edək. Mənim narahatçılığım ondan dolayıdır ki, o Şuşanın sıldırım qayalarını aşıb erməniyə qalib gələn və erməninin gözləmədiyi yerdən hücum çəkən əskərin ruhu 25 ildən sonra olmasın.